İyunun 12-sində səhər sada cəbhənin Füzuli istiqamətində Azərbaycan hərbi hava qüvvələrinin aviasiya vasitələrinin planlı təlim uçuşları həyata keçirilib. Bu barədə Azərbaycan Müdafiə Nazirliyi mətbuat xidmətində məlumat verilib. Bu zaman Ermənistan silahlı qüvvələri OSA Zenit raket kompleksini tətbiq etməklə aviasiya vasitələrimizə vurmağa uğursuz cəhd göstərib. Zenit raket kompleksindən buraxılan 2 ədəd raket hədəfə dəyməyərək havada partlayıb. Müdafiə Nazirliyindən bildirilib ki, bu hərbi flotlarımızın ustalığı və aviasiya vasitələrimizdə quraşdırılmış müasir cihazlar sayəsində, digər tərəfdən isə düşmənə məxsus hərbi texnikanın köhnə və keyfiyyətsiz olması, onun idarə olunmasına təhkim edilmiş döyüş heyətinin isə hazırlıq səviyyəsinin aşağı olması nəticəsində mümkün olub. Düşmən tərəfindən buraxılan raketlərdən birinin hərəkət trayektoriyası və hədəfdən yan keçməsi anı aviasiya vasitələrimizin təlim uçuşlarının çəkişlərini həyata keçirmək üçün havaya qaldırılan pilotsuz uçuş aparatımız tərəfindən qeydə alınıb.